diplomların təqdim etmə mərasimi keçirilib. Tədbirdə CİB-5 şirkətlər qrupunun baş direktoru Bəhram Qurbanov Azərbaycanın iqtisadi inkişaf sürətinə görə dünyada yüksək yerlərdən birini tutduğunu dedi. Beynəlxalq mühasibat standartlarının təşkili və audit standartlarının hazırlanması sahəsində həyata keçirdikləri layihələrin əhəmiyyətini vurğuladı. Azərbaycan Auditorlar Palatasının sədri Vahid Novruzov isə beynəlxalq təcrübənin öyrənilməsinin əhəmiyyətindən danışdı. Bildirdi ki, Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu iqtisadi siyasət dövlət başçısı İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Qeyd olundu ki, ölkədə aparılan uğurlu dövlət quruculuğu nəticəsində Azərbaycanın beynəlxalq nüfuzu artır. Tədbirdə kursları müvəffəqiyyətlə bitirən iştirakçılara Azərbaycan Auditorlar Palatasında təsdiqlədiyi beynəlxalq mühasibat uçotu standartları üzrə milli sertifikatlar və diplomlar təqdim olundu. Qeyd edək ki, sertifikatlaşdırılmış milli mühasib və auditorlar kvalifikasiyası 2009-cu ildən təqdim edilir. İndiyə qədər kvalifikasiya çərçivəsində 2000-dən artıq insan kurslarda iştirak edib və onların 63% imtahanları uğurla keçərək milli sertifikat və diplomlara sahib olublar. Eşad Həsənli, Fariz Babayev, Günel Qasımova xəbərlər.